Salam dəyərli müəllimlər, əziz şagirdlər və hörmətli valideynlər. Sizə Xan Akademi haqqında məlumat çatdırmaq istəyirəm. Nədir Xan Akademi? Bir müəllim, şagird, valideyn kimi sizə necə kömək ola bilər? Xan Akademi hər kəs üçün, hər yerdə, ödənişsiz və dünya standartlarına uyğun təhsil imkanını yaratmaq missiyasını öz qarşısına qoymuşdu. Bu platforma üzərindən hər yaşda olan uşağı üçün şəxsləşdirilmiş videolar, və video resurslar əldə etmək olar. Xan Akademi, sinfin içində və çölündə öyrənmək istəyən hər kəs üçün özlərinə uyğun olan maraqlı video resurslar, interaktiv tapşırıqlar və bununla da kiçik siniflərdən ta böyük siniflərə qədər öyrənmə ehtiyaclarının qarşılanması üçün bütün vəsitələri sizin qarşınıza təqdim edir. Bu platforma vasitəsilə şagirdlərin güclü və zəif tərəflərini öyrənməklə onlara uyğun olaraq alqoritmik tapşırıqların verilməsi və bununla da müəllim tərəfindən şagirdin güclü və zəif tərəflərini, boşluqlarını müəyyən edərək ona kömək etmək ehtiyacı daha çox üzə çıxır. Bununla da siz öyrənmə inklüzivliyinizi təmin etmiş olacaqsınız. Bəs bu imkanlardan necə istifadə etmək olar? Bunun üçün biz Xan Akademi platformasında qeydiyyatdan keçməli və onun istifadə imkanları ilə tanış olmalıyıq. Gəlin başlayaq. Artıq platformaya daxil olaraq qeydiyyatdan keçməyin, hesab yaratmağın və hesabdan istifadə etməyin yolları haqqında danışa bilərik. Bizim ilk işimiz az.xanakademi.org saytına daxil olmaq. Açılan səhifənin yuxarı sağ küncündə qeydiyyatdan keç butonunu klikləyirik. Açılan yeni kiçik səhifədə sizdən tələbə, yəni şagird, müəllim və ya valideyn kimi qeydiyyatdan keçmək istəməyiniz soruşulur. Mən müəllim olduğum üçün müəllim xanasını seçirəm. Gördüyünüz kimi, burada 4 seçim təqdim olunur. Siz aktiv Google, Facebook və Apple hesabınızdan və ya başqa bir elektron poç vasitəsilə daxil ola bilərsiniz. İlk 3 seçim üzərindən daxil olmaq istəsəniz, şəxsi məlumatlarınızı daxil etməyə ehtiyac yoxdur. Çünki bu hesablarda haqqınızda məlumatlar öncədən sizin tərəfinizdən yerləşdirilmişdir. Mən aktiv Google hesabım vasitəsilə qeydiyyatdan keçəcəyim. Budur, artıq qeydiyyat tamamlandı. Açılan səhifədə mən öz ixtisasıma uyğun olaraq hesablama butonunu klikləyirəm. Nəzərə almağınızı istərdik ki, platformada zamanla digər fənlər üzrə videolarda tərcümə edilərək yerləşdiriləcək. Açılan səhifədə sinfimi yaratmalı və bunun üçün dərs dediyim ölkəni seçirəm. Artıq sinfim var, amma mən onu adlandırmalıyam və açılan pəncərədə yeni yaratdığım sinfin üzərində klikləməklə onu adlandırıram. Gördüyünüz kimi, səhifədə heç bir şagird yoxdur. Bəs şagirdlər sinfə necə daxil olacaqlar? Bunun üçün yeni tələbə əlavə et butonunu klikləyirik və açılan səhifədə bizə 3 imkan təqdim olunur. Birinci, Google sinif vasitəsilə daxil olmaq. Bu, ən asan yoldur. İkinci, sinif kodunu paylaşmaq. Bu seçim 5 və daha yuxarı sinifdə təhsil alan şagirdlər üçün nəzərdə tutulmuşdur. Amma əgər sinifinizdə EKT bacarıqları güclü olan şagirdlər varsa, daha kiçik siniflərdə də bu üsuldan istifadə etməklə şagirdlərinizi sinifə dəvət edə bilərsiniz. Bunun üçün sadəcə sinif kodunu onlarla paylaşmaq lazımdır. Sinif kodu isə səhifənin yuxarı sağ küncündə təqdim olunmuşdur. Şagirdlər şəxsi hesablarından daxil olaraq kodu yazmaqla sinifə daxil olacaqlar. Siz eyni zamanda valideynləri də işə cəlb edə bilərsiniz. Valideynlər övladlarının sinifə daxil olmasını tənzimləyə bilərlər. Üçüncü, şagird hesablarını yaratmaq. Mən ikinci sinifdə dərs dediyim üçün, şagirdlərim üçün özüm hesab yaratmaq istəyirəm. Bunun üçün üçüncü seçim butonunu klikləyirəm və açılan pəncərədə siyahı üzrə ilk şagirdimin adını qeyd edirəm. Diqqət edin ki, ad və soyad daxil edilərkən ingilis şriftlərindən istifadə olunsun. Abdullayeva Məryam. Budur, artıq ilk şagirdimin adı və ona müvafiq istifadəçi adı hazırdır. Yeni sətrə əlavə edin butonunu klikləməklə siyahıda olan digər şagirdlərimi də bura əlavə edə bilərəm. Növbəti butonu klikledikdə ekranda Məryam Abdullayevaya məxsus istifadəçi adı və şifrə görünür. Mən təqdim olunmuş şifrəni dəyişə bilərəm və ya bu seçimi şagirdimə və ona kömək edəcək valideynimə verə bilərəm. Növbəti addımda hesab yaradım butonunu, sonra isə yüklə Sves butonunu klikləyin.
Beləliklə, siz artıq şagirdlərinizin istifadəçi adı və siyahısı ilə Excel cədvəlini kompüterinizə yükləyəcəksiniz. Budur artıq sinifimdəki şagirdlərim üçün hesab yaratdım. İl boyu yeni şagirdi sinifinizə daxil etmək istəsəniz, yeni istifadəçi əlavə edin butonunu klikləyərək alqoritmik ardıcıllığı davam etdirə bilərsiniz. Əgər sinifinizin adı, kursu dəyişmək, Google siniflə sinxronizə etmək və ya sinifinizi ümumiyyətlə silmək istəyirsinizsə, o zaman səhifənin sol tərəfindəki hissədə tənzimləmələr butonuna daxil olaraq sinifin adını dəyişə və ya düzəliş edə, kursu dəyişərək başqa fənləri seçə, eyni zamanda sinifi tamamilə silə bilərsiniz. Bu qədər sadə. Gördüyünüz kimi, platformadan istifadə etmək heç də çətin deyil. Növbəti videolarımızda siz şagirdlərin fərdi və yaxud müəllim köməyi ilə öz səhifələrinə daxil olmaları və platformadan istifadə imkanları ilə tanış olacaqsınız. Eyni zamanda həmin videolarda siz valideyn tərəfindən şagirdə, yəni övladına necə kömək edəcəyi haqqında məlumatları da əldə edəcəksiniz. Əziz izləyicilər, unutmayın ki, həmişə, hər yerdə təhsil imkanlarımızı genişləndirmək öz əlimizdədir.